Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə noxud şorbasının pişirilməsi qaydasını çəkib bölüşmək istəyirəm. Mən əvvəlcədən bütün məmulatlarımızı hazırlamışam. 150-200 qram qədərində çəkilmiş ətə zövqə görə duz istiot vurub. Baxın, bu cür kürələr şəklində hazırlamışam, kiçik küftələr şəklində hazırlamışam. Zövqə görə duz və qırmızı pul biberdən istifadə edəcəyik. Noxud 1 stəkan, axşamdan onu da demək istəyirəm ki, mən islatmışam ki, çox asan qaynasın və tez pişsin. 1 orta ölçüdə kartof, fırda doğranmış şəkildə. Yumru düyü, yarım stəkan yuyub hazırlamışam. 1 orta ölçüdə kök, zövqə görə göyərtidən istifadə edəcəyik. Fırda doğranmış 1 orta ölçülü soğandan və 1 və yaxud 2 orta ölçülü pomidoru xırda-xırda doğranmış şəkildə istifadə edəcəyik. Əvvəlcədən qazana kərə yağı əlavə edirik. Və soğanı əlavə edib, yaxşıca qızardırıq. Soğanımız qovruldu. Pomidoru əlavə edirik. 2-3 dəqiqə sonra noxudu və kökü əlavə edirik. Üzərinə 1 litr yarım su əlavə edib qaynamağa buraxırıq. Gördüyünüz kimi su artıq qaynara düşür. Zövqə görə duz və qırmızı pul biberi əlavə etdikdən sonra hazırladığımız xırda küftələri də qazana əlavə edirik. Gördüyünüz kimi əmələ gələn kəfləri təmizləyirik. Düyünü əlavə edirik. Və doğradığımız kartofları əlavə edirik. Haradasa 15-20 dəqiqəyə pişməyə qoyuruq. Artıq yeməyimiz hazırdır. İndi isə servis edəcəyik. Kartofu, kökü, bütün tərəvəzlər pişib, ət də pişmişdir. Əziz izləyicilərim, siz də pişirib afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.